Thank you.
Thank you.
gran hermano de mi acá. Vamos a hacer eso. Thank you.
Əgər ata sağ olsaydı, atanın 70 yaşı tamam olurdu bu gün. Bütün çaldığım mahnıları mən bilirəmsə, deməli mən onları öyrənmişəm onun sayəsində. O qulaq asıb, uşaq vaxtından yaddaşımda qalıb, indi də çalıram. Xarakterimdə ataya oxşayan ən birinci yəqin musiqiyə sevgidir. O da cavanlıqda musiqini çox sevirdi. Elə dostların yığıb, nəsə o musiqiçi olmayıb, amma dostlarının içində çox musiqiçi olubdu. Stolun üstündə həmişə nağara çalırdı musiqiyə ulaşanda həmişə, ömür boyu. Həmişə musiqi olub evdə. Vallar, lentalar, kasetlər, sonra keçdik disklərə, hamısından olub. Bütün xalq mahnıları muğam sevirdim. Mən muğamı elə çox sevmirəm, ən təsnifləri sevirəm, muğamı az sevirəm. Ən çox sevdiyi də Büfət Əliyev idi. Həm qohum, həm də sevdiyi sənətkar. Musiqidən sonra yəqin kitab oxumaq, kitabları çox idi. Demək olar ki, evdə kitabxana var idi. Mən də oxumağı öyrənməmişdən qalaq, yəqin sevgiyin kitaba sevgi yaranıb, ona görə tez oxumağı öyrənmişəm. Oxumağı da çox sevmişəm kitabı. Musiqiyə aid kitabları çox sevirdim oxumağı uşaq vaxtından. Həm də musiqi məktəbinə getməmişdən qalaq musiqini öyrənmək, öyrənmək. Ən birinci mahnı da elə haydı söyləydi, yadımdadır. Məktəbə iş getmirdim. O mahnını yəqin onda dəb idi deyin. Yaman oxuyurdular o mahnını. Hər yerdə eşidirdi. Evimizdə də yəqin var idi. Onda bibim oğlunu, elçinin bir qarmonu var idi. Heç onun qara dilləri yox idi. Onu bizə gətirmişdilər. Ağ idi, təmiz dillərin hamısı. Onda bu haydı söylə mahnısını ilk dəfə öyrəndiyim mahnıdır. Elə necə eşidirdim, onu da çalmışdım. Yadımda qalmışdı. Ondan da evdəkilər bildi ki, məndə musiqi talant. Nədə Azərbaycan dilində yadımdan çıxartmışam. Talant yeşk. Sonra xarakterimdə ataya oxşayan qonaqpərvərlik, qonaq getmək, qonaq dəvət etmək, yaxşı ünsiyyətdə olmaq, hamının ürəyində yaxşı insan kimi qalmaq istəyirdi, o da elə idi. Hamı kimi dindirsən, hamı onu yaxşı insan kimi xatırlayır. Mən də istəyirəm ki, mən olmayanda hamı mənim yaxşı insan kimi xatırlasın. Səyahəti o da sevirmiş. Tələbəli illərində evlənməmişdən qalaq səyahət edib. Elə biz uşaq olanda da biz aparırdı ora-bura. Elə maşınla olan o deyə gedib gəlmək 10 günlük yol nə deməkdir? Səyahət. Mən də səyahəti çox sevirəm. Dünyaya müsbət baxış ən böyük. Onun mənə verdiyi, atanın mənə verdiyi sevgiyə görə, həm də dünyaya müsbət baxışı ilə görə məndə də o xarakter var. Ona görə çox minnətdaram. Nə qədər ata sağ idi, mən uşaq idim. 28 yaşıma kimi mən uşaq olmuşam, böyüməmişəm. Ola bilər indidən hansısa ki, həddən uşaq qalmışam, amma atanı itirəndən sonra böyüdüm. Müdrüklük var idi, isə çoxaldı, daha çoxaldı. 70 yaşı işinədi, amma qalmadı 70 yaşına da. Allah rəhmət eləsin, ruhu şad olsun. Məndə bir şeir var, o vərəkdə qaldığına görə atan dokumentlərinin içində idi. Saxlayırdı onu Rusiyaya, mən gətirəndə vermişdim. Sonra mən təzdən özümə götürdüm. O şeiri mən 12 yaşımda yazmışam, ata Rusiyada olanda, olan o da dolandı. Mən
Zafərin yanında olan Zafər mamanın o şeiri yazmışam. Ola bilər oradan buradan kömək eləyib. Dəyişiklik eləyibdir, yadımda deyil. Amma əsas mənasım, yəni yazmışam, çünki o vaxtları mən vətən haqqında, bayraq haqqında da şeir yazmışdım. Tumurcuq jurnalında, yoxsa hansısa jurnalda çap eləməsidirlər. Amma jurnalı mən ala bilmədim, Rusiyaya gəldim, ata gətirdi. 3 dəfə çap olunmuşdu şeirlərim. Bu şeiri də istəyirəm, indi yadıma salım, oxuyum. İstəyirdim, biraz sözlərini dəyişim, amma necə var, elə də oxuyacam. Çünki o vaxtın şeiridir. 12 yaşında uşağın şeiri. İki ildir bizi qoyub getmirsən, nə vaxtdandır söz verirsən, gəlmirsən. Heç olmasa bizdən xəbər bilmirsən, qayıt ata gözləyirik yolunu. Görən bizdən ötürü darıxırsanmı, görən bizi heç yada salırsanmı, bizim kimi narahat olursanmı, qayıt ata gözləyirik yolunu. Gözümüz yolda, qulağımız səsdə. Qulağımız səsdə, gözümüz yolda. Hər an fikrimizdə, xəyalımızda. Sizi görürük yuxularımızda. Qayıt ata gözləyirik yolunu. Doğma evimizin yaraşığısan. Bizim başımızın ucalığısan. Bil ki, ölərik əgər sən olmasan. Qayıt ata gözləyirik yolunu. Sənsiz həyat nəyimizə gərəkdir, sənsiz günəş nəyimizə gərəkdir, sənsiz səma nəyimizə gərəkdir, qayıt ata gözləyirik yolunu. Arzum budur, tez bir vaxtda gələsən, ürəyimizdən dərdləri siləsən, könlümüzü alıb sevindirəsən, qayıt ata gözləyirik yolunu. Sən gəlsən boynunu qucaqlayaram, nəzir deyib yoxsullara paylaram. Sən gələn yollara qurban olaram, qayıt ata gözləyirik yolunu. Qayıt ata biz birlikdə yaşayaq, bundan sonra bir daha ayrılmayaq. Deyək gülək, xoşbəxtliklə yaşayaq, qayıt ata gözləyirik yolunu. 2020-ci ilin 24 il bundan qabağım, başa düşdü, 24 il bundan qabağım, şeiri.